Tullantıların içerisinde müxtəlif əşyalar tapılır və bunların içerisinde sözsüz ki avtomobil dövlət nömrə nişanları da tapılır və bu tapılan avtomobil dövlət nömrə nişanları Təmiz Şəhər ASC tərəfindən birbaşa onun sahibinə qaytarılması qanunvericiliklə mümkün deyil. Bunun üçün birinci növbədə polisə müraciət eləmək lazımdır və Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsi ilə birgə həyata keçirdiyimiz bu layihə bundan sonra sürücülərin qayğısını azaltmış olacaq. Belə ki, onlar itirdikləri o nömrələri tapmaq üçün sözsüz ki, yenidən getməlidirlər idarəyə, orada müəyyən bir prosesdən keçməlidirlər, yeni nömrə almalıdırlar, yeni şəhadətnamə almalıdırlar, amma nömrənin tapıldığını bildiyi halda buna ehtiyac olmur artıq. Yəni bu işi də düşünürük ki, operativ qaydada bundan sonra həyata keçirək və tapılan nömrələr haqqında qısa müddətdə həm radio vasitəsilə, eyni zamanda sosial şəbəkələr vasitəsilə və sürücünün özü sözsüz ki, polisə müraciət eləyərək tapıldığını biləcək və qayğıdan azad olmuş olacaq. Biz də bunu Təmiz Şəhər ASC Təmirdar Cəmiyyəti olaraq etməkdən məmnun olacağıq. Çünki bizim məqsədimiz insanlar üçün rahatlığı təmin eləməkdir. Fəaliyyətimiz əsasən tullantıların idarə olunmasını əhatə edirsə, amma şəhərin də təmiz qalması, şəhərdəki insanların da ətraf mühitə qarşı diqqətlə yanaşması, sözsüz ki, burada sürücülərin diqqətlə yanaşması bizim maraq dairəmizdir. Eyni zamanda onların rahatlığın təmin etmək bizim maraq dairəmizdədir. Düşünürük ki, bu layihə daha da genişlənəcək, daha da böyük auditoriyanı əhatə eləyəcək. Tək burada yox, yəni çeşidlənmə zavodunda çeşidləyicilər tərəfindən tapılan nömrələr yox. Eyni zamanda insanların tapdığı nömrələr tap qaytar hashtag-i ilə paylaşılan və yaxud tap qaytar sosial şəbəkə üzərindən bu adı yazmaqla tez bir zamanda həm bizə, eyni zamanda polisə məlumat vermiş olacaqlar ki, insanların da itirdikləri nömrələri qısa zamanda tapıb verək. Tək burada nömrə deyil, eyni zamanda sürücülərə aid olan sürücülük vəsiqəsi və avtomobillərin texniki şəhadətnaməsi də polis tərəfindən qaytarılacaq. Əvvəla qeyd edim ki, dövlət qeydiyyat nömrə nişanları olmadan avtomobilin dairə olunması inzibati məsuliyyət yaradan hallardan biridir və bu halda bilirsiniz ki, inzibati xətalar məcəlləsinin uyğun olaraq həmin şəxsləri 100 manat məbləğində cərimə və 4 cərimə balı gözləyir. Təbii ki, bu sürücülərin bildiyi məlumatlarda onlar bilirlər ki, dövlət qeydiyyat nömrə nişanlarının hər ikisi və yaxud da birisi olmadan idarə olunması qanundan qadağan olunmuş hərəkətlərdir. Biz bu layihə çərçivəsində Təmiz Şəhər və Bakı Şəhər Dövlət Yol Polis Dairəsinin birgə layihəsi olan TAP Qaytar çərçivəsində əsas məqsədimiz bundan ibarətdir ki, dövlət qeydiyyat nömrə nişanları xüsusi ilə gördüyünüz kimi bu zavodda müxtəlif formada çeşidlənərək ayrılsın və onlar da bizim vətəndaşlarımıza çatdırılsın. Hər bir şəxs ona məxsus olan dövlət qeydiyyat nömrə nişanının tapılmasında maraqlıdır və onların bir dövlət qeydiyyat nömrə nişanı ilə və yaxud da ki, hər hansısa bir saxta olan nömrələrlə avtomobillərini idarə etməməsi üçün lazımi qaydada tapılmış nömrələr bilirsiniz ki, əgər əzilib və onlar istismara uyğun deyilsə, bunlar Baş Dövlət Yol Polis Dairəsinə təqdim olunmaqla, təbii ki, hər nömrənin ikisi də eyni anda xüsusi sənədlərlə birlikdə təqdim olunur və yeniləri ilə əvəzlənməklə həmin şəxslər öz avtomobillərində yenidən dövlət qeydiyyat nömrə nişanlarını istifadə edə biləcəklər.